Cəmi 78 min manata Əhmədli qəsəbəsində 3 otaqlı əla təmirli mənzilə sahib olmaq istəyənlər üçün əla fürsətdir. Mənzil 84 kvadratdan ibarətdir. Gördüyünüz kimi ev çox geniş və tavan hündürdür. Metroya 7-8 dəqiqəlik məsafədədir. 3 mərtəbəli apartman tipli binanın birinci mərtəbəsində yerləşir. Mənzil yeni təmirdən çıxıb, çox səliqəli və keyfiyyətli təmir edilib. Demək olar ki, mənzili alan şəxs uduzmaz. Çünki bu ərazidə gündən-günə mənzillərin qiyməti yüksəlir. Binanın qarşısında böyük məhəllə, məktəb, dükanlar və lazım olan hər şey yaxınlıqda yerləşir. Əlaqə nömrəsi 070 686 06 65. Sizin də satmaq istədiyiniz ev, obyekt, bağ evi, torpaq kimi əmlaklar varsa, qeyd elədiyim nömrə ilə əlaqə saxlaya bilərsiniz. 070 686 06 65. Səhifəmizi takib edərək almaq istədiyiniz ev və ya obyekti rahatlıqla tapa bilərsiniz.